Rəsul Türkdən çox danışmışam. Rəsul Türk Azərbaycanlıdır. Olub dünyasını dəyişib. Mən əvvəl danışırdım, oradan buradan eşitdiyimi. Mənə dostlardan biri onun barədə kitab hədiyyə elədi. Allah kömək olsun, onun barədə mütaliə elədim. Rəsul Türk necə hidayət olub? Deyir ki, günahla hər iş diri əlindən gələr, günah mənada onu eləyirdi. Məsələn, bir şəhərdə, məhəllədə günahkar deyəndə kim adamın ağlına gələr? Bunların hamısını eləyirdi. Günahla tanınan adam idi. Bir işi vardı, gələrdi İmam Hüseyn məclisinə. Günah eləsə də gedib ağzını yaxalayardı, gələrdi İmam Hüseyn məclisinə. Bir dəfə məclisə gələndə məclisin ruhanisimi ya o məclisin o idarə eləyəni gəlir buna yaxınlaşır, deyir ki, çıx get buradan, sənin yerin deyil bura. Özü də vurub yıxan adam olub. Deyir, çıx get buradan, sən burada nə edirsən? Bəsdir, İmam Hüseynin abrını aparsan. Deyir, ürəyi sınır, baxır, cavab versin, deyir, olmaz, İmam Hüseyn məclisidir, başını aşağı salır, gedir. Bu yatır, bunu qovan adam. Yatır, yuxu görür, səhər gedir Rəsul Türkün evinə. Qapısını döyür, açır, deyir, Rəsul, gəlmişəm, üzr istəyəm dünənki sözümə görə, xahiş edirəm, gəl məclisə. Deyir, nə oldu axı? Dünən belə dedin, indi belə deyirsən. Deyir, soruşma məndən. Deyir, yox, deməsən gəlməyəcəm. Dinən görüm nə olub. Deyir, Rəsul, yuxu görmüşəm. Deyir, yox, yuxunu danışmasan gəlməyəcəm. Deyir, yuxu gördüm, Kərbəlada döyüş gedir. Üzr istəyirəm, deyir, səndən dönə-dönə yuxudur da belə yuxu gördüm. Gördüm ki, düşmən İmam Hüseynin çadırlarına, uşaqlara hücum eləyəndə çox-çox sizdən üzr istəyirəm və o adam da üzr istəyə-istəyə danışıb. Gördüm, bir it hücum eləyir düşmənə. Deyir, Rəsul, üzr istəyirəm, üzü sənin üzün idi. Bu deyir, diz üstə yıxılır yerə, deyir, məni qapısına it kimi qəbul eləyib. Məni bu qədər qəbul eləyib. Deyir, indi elə ağaya söz verirəm ki, burada da dilimə araq vurmayacam. Da bu günahları eləməyəcəm. Gəlir İmam Hüseynin məclisinə, oxuyanda mənim tüküm biz-biz dayanır. Nəfəsində o qədər təsir olur ki, duasını bitirməmiş qəbul olunur. Məscidin orasında namaz qılır, burasında namaz qılır. Deyirlər, nə qədər namaz qılırsan? Deyir, bu yer üstündə çox günahlar eləmişəm. Yer günahıma şahid olmasın deyə yerin üzərində ibadət edirəm ki, yaxşı işlərimdən də danışsın qiyamətdə. Deyir, bəzi məclislərin ünvanını xanım Zəhradan alardı. Xanım Zəhra deyərdi, get filan məclisə. Bir də görərsən, deyir, məclisdə durub, məsələn, zikri müsibətin ortasında bir söz deyərdi, məclisin vaxtı 2 saat uzanardı, cəmaat ağlamaqdan dayanmazdı. Nəfəsində belə paklıq vardı. Deyir, bir məclisdə oturmuşdu, ruhani cəhənnəmdən danışırdı. Bu da günahkar olub. Bütün günahları gəlir gözünün qabağına, ürəyi sınır. Ruhani danışan yerdə deyir, bir dəqiq olar, ağa, bəs Əbəlfəz orada yoxdur ki, günahkarı belə eləyirlər. Sonra deyir, üzün döndərir, deyir, Əbəlfəz, sən yoxsan, bu ruhani deyir ki, günahkarı sürüyə-sürüyə cəhənnəmə aparacaqlar. Bəs sən də qolların kəsilib yerdə sürünə-sürünə qalmışdın. Günahkarların əlindən tutmayacaqsan. Deyir, bunu deyir, cəmaatın az qalır canı bədənindən çıxsın. Arif adama çevrilir. Son nəfəsində də deyir, can verəndə canı bərk ağrıyırdı. Başının üstünə gəlmişdilər. Dedilər ki, necəsən? Dedi, heç nə görmürsünüz, əcəlim gəlib, Əzrail gəlib mənə aparmağa. Demişəm ki, mənim sahibim, ağam gəlməsə getməyəcəm. Mən ona göz yaşı tökmüşəm. Demişəm, ağam gəlsin, mənə cəhənnəmdən nicat tapmaq sənədi versin. Amma deyir, belə deyir, orada körpə Əli Əsxərin də imzasını istəmişəm. Əli Əsxər təsdiq eləsin. Deyir, bu vəziyyətdə idi, qovrulurdu ağrıdan. Birdən gördülər, ağrıları keçdi, üzünə təbəssüm gəldi. Durdu, oturdu, 2 dənə söz dedi, Azərbaycanlı idi, dedi, ağam gəldi, ağam gəldi. Belə dedi və bu şəkildə dünyadan köçdü. İmam Hüseyn bir dənə yaxşılıq tapdı, apardı onu. Gəldi, özü apardı. Dedi, bundan işiniz olmasın, bu mənim adamımdır. Mən gəlmişəm aparmağa öz yanıma. Günahkarları bax belə olur. Mən də İmam Hüseynə bugün müraciət edirəm ki, ağa bizim içimizdə də bir yaxşılıq tapmısan. Tap o yaxşılığı üzə çıxart, bizi də öz yanına apar. Bizim bu dünyada bizi sizdən başqa bizim heç nəyimiz yoxdur. Heç nəyimiz yoxdur bizim. Bilirsiniz kimə təvəssül eləyəcək bu gecə? Bu gecə bilirsiniz kimə təvəssül eləyəcək? Əli Əsqərə təvəssül eləyəcək. 6 aylıq südəmər uşağa. Deyiblər ki, hacətlərinizi bu gecə istəyin, bu gecə. Məhərrəm ayının 6-cı günü bitdi, 7-ci gecəsidir də indi. 6-cı məclisimizdə, amma 7-ci gecədir. Deyir, nə hacətiniz var, 3 dəfə bunu deyin, qayıtmayacaq geri. 3 dəfə deyin, ilahi, bidəmil məzlum, bidəmil məzlum, bidəmil məzlum. İlahi, sən and verirəm məzlumun qanına. Məzlumun qanı Əli Əsxərin qanıdır. 6 aylıq südəmər uşağın qanı. Özü də bu il bəxtimizdən düşüb cümə gecəsinə. Bu gecə həm də cümə gecəsidir. 6 aylıq Hüseynin körpə uşağına su vermədilər. Ay evdə əziyyətlə uşaq böyüdənlər, uşaqlarının nazını çəkənlər. 6 aylıq uşağa su vermədilər. 7-ci gün suyu bağladılar. Aşura gününə qədər su gətirə bilirdilər, amma aşura günü də su gətirmək mümkün deyildi. Uşaq yanır susuzluqdan. Necə sakitləşdirəsən uşağı? Bir-bir hamı qucağına alır, xanımlar alır ki, sakitləşsin, ağlamaq səsi dayanmır. Deyirlər, axırda ağlaya da bilmirdi, səsi gəlmirdi, o qədər zəifləmişdi uşaq. Uşaq su istəyir, su yoxdur. Bir yerdə səsi çox ucalır. Bir hansı yer idi o? İmam Hüseyn meydanda tək qalıb, deyir, həl min nasirin yənsuruni, ən qərib saatlarıdır İmam Hüseynin. Deyir, bir nəfər yoxdur mu mənə kömək eləsin? Baxır, görür, heç kəsi yoxdur ətrafda. Bir nəfər yoxdur mu mənə kömək eləsin deyəndə, burada ağlayacaqsınızsa ağlayın. Ürəyinizi açın, bu gecə ağlamaq gecəsidir. Hətta sakit oturub baxmayın, deyirlər ki, səsinizi qoşun ağlayanların səsinə, ağlamağınız gəlmirsə də. Mən bilmirəm, necə deyim ki, bu gecədən çox təsirlənək. İmam Hüseyn deyir, həl min nasirin yənsuruni, canlandırın gözünün qabağında. Bir nəfər yoxdur mu mənə kömək eləsin deyəndə, cavab gəlməyəndə çadırdan, xeymədən xanımların ağlamaq səsi ucalır. Deyir, bu səslərin içində o körpə südəmər uşağın da səsi yayılır. Bu səs məcbur eləyir İmam Hüseyni qayıtsın xeymələrə. Qayıdır xeymələrə tərəf. Bunun bir də mənası budur ki, ağa, atacan qəribsən, əskərin yoxdur, mən sənin əskərinəm. Və məcazi mənada yox, birbaşa mənada. Mən gələcəm, hidayət vasitə dönən sənin. Bunların içində olan gözəlliyi mən üzə çıxardacam, mən Əli Əsxər. Qayıdır İmam Hüseyn deyir, bacı, o körpə uşağı gətir, onunla vidalaşım. İmam Hüseyn neynəsin ki, biz inanaq, o bizi sevir? Necə eləsin? Götürür bu uşağı, bizim yolumuzda qurban verməyə aparır. Biri yapışmışdı İmam Hüseynin zərihindən ki, mənə görə dəyməzdi ağa, bu qədər qurban dəyməzdi. Götürür uşağı, aparır düşmənin qabağına, deyir, əma tərəvnəhu keyfə yətələzzə ətəşə. Görmürsünüz necə susuzluqdan balıq kimi çırpınır bu uşaq. Mənlə vuruşursunuz, bəs bu körpə uşağın günahı nədir? Məni yandıran söz budur, bax. Seyyid İbni Tavus yazır ki, imam danışırdı, sözü ağzında qaldı. Çox pis şeydir adamın sözü ağzında qalır. Necə ağzında? İmamın sözünü necə kəsdilər? Oxu atdılar, batdı uşağın boğazına. İmamın sözü yarımçıq kəsildi. Başı düşdü qoluna. İmam qalıb meydanda. Muxtar bir-bir qatillərdən intiqam alanda birinə dedi ki, ay daş ürəkli qatil. Heç ürəyin yanmadı İmam Hüseynə. Deyir, o qatil dedi ki, yox, bir yerdə ürəyim yandı. Dedi, hansı yerdə? Dedi, Hüseyn körpə balası qucağında bilmirdi meydana getsin, bilmirdi qayıtsın çadırlara. Axı xeymədə uşağın anası gözləyir, necə aparsın? Deyir, əbaya bükdü ki, anası görməsin. Bəziləri deyir, üzr istəyirəm İmam Zaman ağadan, deyir, hələ çırpınırdı. Biraz gözlədi ki, canı çıxsın, sonra aparsın. Ana necə görsün, uşaq çırpınır atanın qolunun üstündə. Həmişəki kimi o başı bəlalı Zeynəb çıxdı. Hüseyn, rəngüvə qurban olum, niyə saralıb rəngün? Bu dilsiz uşağı da öldürdülər. Dedi, bacı mənə kömək elə, mən gedə bilmirəm xeymələrə. Apar bunu ver anasına. Rubab çıxdı xeymədən, gördü İmam Hüseyn xəcalətli dayanıb. Heç getmədi balasına tərəf. Balası bibisi Zeynəbin qucağında idi. Gəldi, deyir, dolandı İmam Hüseynin başına. Ağa, məni xəcalətli eləmək istəyirsiniz, məndən utanırsınız. Məni Peyğəmbər yanında xəcalətli eləməyin. Hərə bir əskər gətirib, mənim bu sidəmər körpəm də sənə fəda olsun. Bir günə qocalmışdılar hamısı. Xanım Rubab çox mərifətli idi. Heç vaxt dedilər, sərin su içmədi. Heç vaxt kölgədə oturmurdu. Deyir, saçları ağarmışdı. Mən bunu bir yerdə görmüşəm, nəql eləyiblər. Bilmirəm nə dərəcədə mötəbərdir, amma elə düz sözdür bunlar hamısı əslində mahiyyətcə. Deyir, məclis təşkil eləyib xanım Zeynəb Mədinədə. Xanımlar gəlib ki, xanım Zeynəbi əzadan çıxartsınlar, yasdan çıxartmağa. Deyir, belə bir adət var idi ki, birinə kəniz bağışlayardılar ki, qəmdən, qüssədən çıxsın, matəmdən çıxsın. Deyir, gəliblər, baxıb görürlər, bir saçı ağarmış xanım oturub qapının ağzında. Daxil olurlar, xanım Zeynəbə deyirlər ki, biz sənə kəniz bağışlamaq istəyirdik. Deyəsən, evvüzün kənizin dəyişmisən. Baxır xanım Zeynəb, bu iki misranı yazıblar. Deyir, bir iştibahuz ilə qəlbimi kabab elədiniz. Evin əzizi odur, siz kəniz hesab elədiniz. Əla lənətullah ələl qavmiz zalimin.